Bu məqamda təbii ki, biz həkimlərimizi də unutmuruq. 1-2 xəbəri də sizə verdikdən sonra balacalarımızla söhbətə başlayacağıq. Döyüş meydanında igid əskərlər vardı ki, yaraları ki vardı, onları bizdən gizlədirdilər. Bilirsiniz niyə? Çünki onları bir də cəbhəyə göndərməyəcəydilər. Onlar bilirdilər, onlar müalicə üçün döyüşdən ayrılıblar. Ona görə də elə ki eşidirdilər ki, hospitala yerləşdiriləcəklər, dərhal yaralarını gizlətməyə, özlərini yaxşı olduğunu deməyə başlayırdılar. Müharibənin ilk günündən cəbhəyə gedən bizim könüllü bir həkimimiz var, Aynurə Fətəliyeva. Aynurə xanımın təəssüratları çoxdur. O bu təəssüratları ölkənin birinci studiyası ilə bölüşüb. Gəlin bizim qəhrəman xanımımızı birlikdə izləyək. Torpaqlarımızın qisası hər bir azərbaycanlı olaraq içimizdə, daxilimizdə çırpınırdıq. Sadəcə olaraq əmr gözləyirdik Ali Baş Komandanımızdan. Həmin vaxt əmr gələn vaxtı hamımız ayağa qalxdıq ki, artıq bizim dəstəyimiz var. Bizim prezidentimiz artıq bizə dəstəkdir, biz artıq hücuma keçə bilərik. Könüllüyəm, bəli, könüllüyəm, çünki bir Azərbaycan evladıyam. Mən azərbaycanlıyam, mən həmişə deyirəm, mən həm bakılıyam, həm Qarabağlıyam, mən həm Xocalıyam, mən həm Şuşalıyam, fərq etməz, mən Azərbaycan vətəndaşıyam. Mən əgər həkiməmsə, mənim əskərim yaralıdırsa, mən ona mütləq yardım eləməliyəm. İlk səfərimiz hara oldu? İlk səfərim döyüşlər gedən Ərəfədə, Ağdam Tərtər bölgəsində oldu. Sonra Füzuli bölgəsinə. Döyüşlər biz Füzulidə artıq olanda baxmayaraq ki, döyüşlər dayanmışdı, yenidən bizim davamiyyətimiz oldu. Mən orada həkim yoldaşlarım birlikdə, biz həm əskərlər, həm həkim yoldaşım, biz artıq döyüş yoldaşıydıq. Çünki biz həm müharibəni gördük, həm yaralı əskər gördük, həm şəhidimizi gördük, həm düşməni gördük. Yəni, düşmənlə ön-önə dayanmaq və ön cəbhədə düşmənin atdığı hər bir atəşə cavab gördük. Yüksək səviyyədə. Qətiyyəm. Qorxmadım ki, gəldim, yenidən qayıtdım döyüşə.